Ümumiyyətlə, Litvada nə edəmisiniz? Siz ümumiyyətlə beynəlxalq səfərlərə gedirsiniz. Azərbaycan musiqisini, Azərbaycan muğamını yüksək səviyyədə təqdim eləyən sənət dostlarımızdansınız. Ümumiyyətlə, Litvadakı insanlar orada nə təqdim eləmisiniz? Onlar da onu da bilmirlər, o gözəl ifaları. Çox sağ olun. Məhz elə, bu mənim üçün təbrikdir, onu deməyiniz. Biz keçən il Pərviz Fərhadovla, bizim dəyərli kamança ifaçısı olan dostumuz Pərviz Fərhadovla, biz keçən il və həmçinin Ədalət Beykudov... Mən çox özür istəyirəm, mən istəyərdim ki, mikrofonun birini Pərvizə... Bəli, zəhmət olmasa, çünki biz istərdik ki, bu mövzu haqqında elə ətraflı danışaq ki, tamaşaçılarımız da xəbərdar olsunlar. Keçən il... Biz Litvada olduq və bəli, Xalq Cümhuriyyətimizin 101 illiyi ilə bağlı eləcə də Litvada Azərbaycan günləri keçirilirdi. Bizi şəxsən Tamerlan Qarayev, bizim Azərbaycanın oradakı səfirimiz şəxsən dəvət elədilər bizləri və biz getdik, o qədər möhtəşəm bir çıxışlar oldu ki Litvada, düşünürəm ki, hər kəsin orada ağlında qalmışdı və deyərdim ki, ilk dəfə bir tonasda Azərbaycan musiqisini biz səsləndirmişdik, bu bizim üçün çox böyük bir fərqdir. Yəni Pərvizdən bir yerdə olmuşdur. Bəli, bəli, Pərviz, Ədalət Behbudov, bizim tarifaçımız, efir vasitəsindən onu da salamlayırıq. Biz bir yerdə Litvada olmuşuq keçəni. Pərviz necə qarşılandı? Bəli. Ruslan bəy, mən də əvvəla sizi salamlayıram, tamaşaçılarımızı salamlayıram. Biz 2017, 2018, 2019-cu illərdə Litva Respublikasında mötəbər, çox mötəbər tədbirlərdə olmuşuq. Eləcə də UNESCO-nun Lauksnos festivallarıdır, Skamba Skamba Kangilevi festivalıdır, məsələn, Tuqa İsmailov xanəndə. Ondan sonra 2019-cu ildə bəs Gülzarın özü ilə biz Litva Respublikasında 28... Ondan sonra 2019-cu ildə bəs Gülzarın özü ilə biz Litva Respublikasında 28 May Respublika günümüz, ondan sonra Azərbaycan Cümhuriyyətinin 101 illiyidir. Eləcə də Litva Respublikasının Birşitonas şəhərində Birşitonasının turizm kurort bayramında tədbirlərdə iştirak elədik və eləcə də Ujups dövləti, Litvanın səmtində Ujups dövlətinin konstitusiyasının qəbul olunması günündə Azərbaycan Respublikası Litvadakı səfirimiz cənab Tamerlan Qarayev tərəfindən Litva Respublikasının Ujups dövlətinə konstitusiyanın Azərbaycan dilinə tərcümə etdirib və lövhə astırdılar. Biz orada həmin tədbirlərdə çox geniş konsert proqramı ilə çıxış etdik və biz orada çıxış edərkən Litva dövlət mahnılarından nümunələr ifa etdik. Litvalılarla öz Litva dilində danışdıq və Litvanın dövlət himnini Tarkamancada Litvanın dövlət himnini Tarkamancada ifa etdik və bunun sayəsində Litvanın Birşitonas şəhər meriyası Azərbaycan Respublikası Prezident Administrasiyasına təklif göndərib Litvanın ən gözəl parklarından birində, Birşitonas şəhərin ən gözəl parklarından birində tar, kamança, qaval alətlərinin büstünün qoyulması barədə. Təşəkkür edirik. Mən onu da kiçik bir məlumat olaraq çatdırmaq istəyirəm ki, və orada bizim mənfur düşmənlərimizin çox olduğu bir şəhərdə Azərbaycan bayrağı gecə-gündüz bir ay məhz bizim ifalardan sonra dağılandı. Bu bizim qürur yerimizdir. Bunu mütləq deməliydik. Təbrik edirik. Uğurlarınızın davamı gəlsin, əziz dostlar. Əlbəttə ki, biz Azərbaycan muğamı ilə, Azərbaycan musiqisi ilə, Azərbaycan mədəniyyəti ilə qürur duyuruq. Eyni zamanda Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini ölkə hüdudlarından kənarda yüksək səviyyədə təqdim edən sizin kimi dostlarımız, çox sağ olun, vətənpərvər insanlarla qürur duyuruq.